Azərbaycanda səhiyyə islahatları həyata keçirilir. Prezident İlham Əliyev bir qədər əvvəl mədəniyyət xadimlərlə görüşdə icbari tibbi sığorta sisteminin bütün ölkə miqyasında tətbiq ediləcəyi haqda bəyanat vermişdi. Artıq ölkə miqyasında icbari tibbi sığortaya keçidin həll edici mərhələsi başlayıb. Yəni, yeni səhiyyə islahatları bütövlükdə səhiyyə siyasətində hansı yeri tutur, proses hansı mərhələdədir və s. kimi suallar ətrafında Səhiyyə Nazirliyinin mətbuat katibi Pərviz Əbubəkirovla söhbət edəcəyik. Pərviz müəllim, xoş gəlmisiniz. Sağ olun, çox sağ olun. Pərviz müəllim, icbari tibbi sığorta bütövlükdə səhiyyə siyasətində hansı yeri tutur? Siz bildiyiniz kimi bizim səhiyyə sistemində son 10 ildə böyük dəyişikliklər baş verib və 700-ə yaxın tibb müəssisəsi ya yenidən tikilib inşa olunub, ya da əsaslı təmir olunub. Onların hamısı müasir avadanlıqlarla təmin edilib və bu da onun göstəricisi idi ki, səhiyyə sistemi inkişafdadır və bu əlbəttə ki, ölkə başçısının belə deyək, nəzarəti, diqqəti altında baş verirdi. Bugün biz artıq səhiyyə sistemini təkmilləşdirmişik və artıq növbəti mərhələyə addım atmaq vaxtı gəlib çatıb. Və bunu da bizə yəni, maddi texniki baza demək olar ki, buna tam hazırdır. Bəli, tam hazırdır və bunu da bizə ölkə başçısı dekabr ayında növbəti addımın atılmasını imzaladığı fərmanla göstərdi və o həmin gündən də Səhiyyə Nazirliyi və İcbari Tibbi Sığorta Agentliyi əl-ələ verib bu istiqamətdə işləməyə başlayıblar. İcbari tibbi sığorta mən hesab edirəm ki, artıq belə deyə, Azərbaycanda tətbiq olunmalıdır. Siz bilirsiniz ki, bütün abarcı Avropa ölkələrində də, bizim qardaş Türkiyədə də artıq bu sistem işləyir və inşallah 2020-ci ilin yanvar ayından Azərbaycanda da artıq... Yəni, icbari tibbi sığorta müasir səhiyyə siyasətinin ən yeni, ən bəli, inkişaf etmiş bir modelidir. Aha. Bundan əvvəl amma Mingəçevir və Yevlaxda pilot layihələr həyata keçirilirdi. Onların nəticələri necədir? Onların nəticələri çox yaxşıdır və belə deyək də, İcbari Tibbi Sığorta Agentliyinin və Səhiyyə Nazirliyinin apardığı sorğular onu göstərir ki, əhali arasında da böyük razılıq var. Yəni, səhiyyənin göstərilən xidmətin keyfiyyətinin artılması və s. dəyişikliklər və irəliləşlər var. Yəni, o təcrübə artıq ölkə miqyasına bəli, tətbiq olunacaq. Edilir. Səhiyyə Nazirliyində icbari tibbi sığortaya keçidlə bağlı iclas oldu ötən həftə. Bu iclasda hansı məsələlər həll olundu və texniki cəhətdən biz buna hazırıqmı? Bəli, bu iclas baş tutdu və bu iclasa bütün regionların baş həkimləri dəvət olunmuşdu və icbari tibbi sığorta agentinin rəhbəri və Səhiyyə Naziri iştirak edirdi və Səhiyyə Naziri bütün baş həkimlərin qarşısına belə bir məsələ qoydu ki, bu ilin sonuna qədər biz bütün xəstəxanalarımızı icbari tibbi sığortaya keçidə hazırlamalıyıq. Və bunu biz icbari tibbi sığorta agentliyinə birgə etməliyik. Hazırlamalıyıq deyəndə burada kommunikasiya xətləri də nəzərdə tutulur. Bilirsiniz ki, orada ümumi bir sistem yaradılacaq. Artıq hər bir xəstəxananın IT şöbəsi olacaq, qeydiyyat şöbəsi başqa cür fəaliyyət göstərəcək, çünki qeydiyyatın kompüterdə düzgün aparılmasından da çox şey asılı olacaq, çünki qeydiyyat səhv aparılarsa göstərilən xidmətin pulunu almaq biraz çətinləşəcək. Ona görə də cənab nazir bütün baş həkimlərin qarşısına tapşırıq qoydu ki, hamısı buna hazırlaşmalıdırlar. Hətta müəyyən insanlar var ki, müəyyən sahələrdə çalışırlar, onlar da öz kompüter bilgilərini artırmalıdırlar və s. Bu tapşırıqlar qoyuldu və belə razılığa gəlindi ki, İcbari Tibbi Sığorta Agentliyi ilə birlikdə ki, bu kimi iclasları artıq bu qədər çox insanlarla deyil, 40-50-50 qruplarla keçirmək və onlara icbari tibbi sığorta sisteminin işinə hazırlığı daha yaxşı anlatmaq, müəyyən kurslar təşkil etmək və ilin sonunda da inşallah o Nazirlər Kabinetinin açıqladığı siyahıda göstərilən tibb müəssisələri, xəstəxanalar
artıq icbari tibbi sığortanın tərkibinə keçəcək. Nazirlər Kabinetinin bu son qərarı ilə bağlı, ümumiyyətlə onun mahiyyəti nədən ibarətdir? Ümumiyyətlə, mən sizə deyim ki, təkcə o qərarın deyil, prezidentin fərmanının da, icbari tibbi sığortanın da mahiyyəti çox böyükdür. Əslində bu, biz belə danışırıq ki, icbari tibbi sığortanın, əslində bu, böyük bir mühüm məsələdir. Bəzilərini çaşqınlıq yaradır ki, biz indi bəzən məlumat veririk ki, tibb müəssisələri publik hüquqi şəxs olacaq. Müəyyən insanlar, müəyyən belə şayələr buraxırlar ki, bu xəstəxanaların özəlləşməsi deməkdir. Xeyr, xəstəxanaların publik hüquqi şəxsə keçməsi nə üçün lazımdır? Onun üçün lazımdır ki, xəstəxanalar sərbəst fəaliyyət göstərə bilsin və sığorta sistemində yararlana bilsin. İcbari tibbi sığorta sistemində 3 tərəf iştirak edir. Sifarişçi icbari tibbi sığorta agentliyi, onun sifarişinin icraçısı xəstəxanalar və bu xidmətdən faydalanan siz, mən və digər Azərbaycan vətəndaşları. Və bu sistemdə xəstəxanalar tam sərbəst şəkildə iştirak edə bilsin deyənə xəstəxanalar publik hüquqi şəxs olmalıdır. Nəyə görə? Bax, bu günləri məsəl üçün, mən sadə dildə izah eləmək istəyirəm ki, hamı bütün bizim tamaşaçılarımız da anlasın. Məsələn, bir Özbəkistan vətəndaşı və yaxud bir Qırğızistan vətəndaşı, Rusiya vətəndaşı fərq etməz. Gəlib Azərbaycan hansısa bir kurort şəhərində xəsarət alıb və xəzək sürərkən yıxılıb. Onu bizim xəstəxanaya gətirirlər və bizim xəstəxanalarımız həmin vətəndaşa yardım göstərir. Amma bunun göstərdiyi xidmətin müqabilində hər hansı bir maliyyə ala bilmir. Əgər sığortası yoxdursa, turistin sığortası yoxdursa. Mən bilərəkdən post-sovet məkanının vətəndaşlarını qeyd etdim. Çünki onlar bəziləri, məsələn, bizim Rusiyada yaşayan Azərbaycanlıdır. Gəlib qohumlarının evinə və xizəyə sürəndə yıxılıb. Bu gəlir xəstəxana, biz ona xidmət göstəririk. Amma baxmayaraq ki, onun heç bir sığortası yoxdur, bunun heç bir Azərbaycanın vətəndaşı deyil. Bizim xəstəxana ona xidmət göstərir, amma bu xidmətin müqabilində ondan hansısa bir ödəniş almaq imkanına malik deyil. Nəyə görə? Çünki xəstəxana yalnız dövlətdən pul ala bilir. Amma publik hüquqi şəxs olduqda xəstəxananın öz bank hesabı olacaq, xəstəxana artıq bir hüquqi şəxsə çevriləcək və İcbari tibbi sığortası olmayan vətəndaş gəlib həmin xəstəxanadan, hansısa bir xidmətindən o xəstəxananın yararlanmak istəyəndə artıq preskurant olacaq, qiymətlər olacaq, hansı xidmətin qiyməti neçəyədir, bəlkə də indi mən bilmirəm hansı qaydada olacaq, pain point aparatda olacaq və vətəndaşa deyəcəklər ki, sizə göstərilən xidmətin qiyməti budur, xahiş edirik qəbul şöbəsində pain point aparatına yaxınlaşıb, filan məbləği ödüyün və çəklə yaxınlaşıb, biz sizə o xidməti göstərək. Amma icbari tibbi sığortası olan vətəndaş üçün, Azərbaycan vətəndaşları üçün bu çox sadə olacaq. Yəni siz gəlirsiniz, sizin sığorta kartınız var, qəbul şöbəsində sizi qeydiyyata salırlar, sizin sığorta kartınızın nömrəsini yazırlar, orada avtomatik olaraq sizin kimliyiniz üzə çıxır, kimsiz və sizə göstərilən xidmətlər qeyd olunur və onların qiyməti qeyd olunur. Bu xidmətin pulunu icbari tibbi sığorta sonra xəstəxananın hesabına köçürdür. Bu nə deməkdir? Bu o deməkdir ki, xəstəxana artıq dövlətdən aldığı vəsaitdən əlavə olaraq icbari tibbi sığorta xidmətindən də müəyyən vəsait alacaq. Bundan əlavə, indi bu dəqiqə xəstəxanalara hansısa bir mecenat, hansısa bir təşkilatı yardım etmək istəsə, xəstəxana o yardımı qəbul edə bilmir. Amma bugün xəstəxananın bank hesabı varsa, o yardımı da qəbul edə biləcək. Bundan əlavə, bugün ancaq özəl xəstəxanalar hansı xarici şirkətlərlə müqavilə bağlayıb onların işçilərinə tip xidməti göstərirlər. O baxmayaraq ki, bizim dövlət xəstəxanalarımızın avadanlığı son 10 ildə o qədər müasirləşib ki, özəl xəstəxanalardan da qabaqdadır. Üstündür, bəli. Bəli, üstündür. Amma biz o müqaviləni bağlayıb o xidməti bizim xəstəxana göstərə bilmir. Amma icbari tibbi sığorta sistemində publik hüquqi şəxsə çevrilən xəstəxana artıq müqavilə bağlayıb hansısa bir müəssisəyə o xidməti göstərib, onun da müqabilində pul qazana biləcək. Bu, yəni, xəstəxanaların vəsaiti artacaqsa, deməli, maddi texniki bazada yaxşılaşacaq və ən əsası həkimlərin və tibb personalının maaşları artacaq.
maaşları da artacaqsa göstərdiyi xidmətin keyfiyyəti də avtomatik olaraq artacaq və bundan həm vətəndaşlar udacaq, həm də tibbi personal və həkimlər qazanacaq. Həm də xəstəxanalar öz avadanlıqlarını indi çox sürətlə dəyişir, yəni bu avadanlıqların keyfiyyəti. Yəni ki, onu daha sürətlə dəyişmək imkanları olacaq. Əlbəttə ki, müəyyən çox güman ki, indi İcbari Tibbi Sığorta Agentliyi bunu bəlkə də məndən yaxşı izah edə bilər, amma orada müəyyən həvəsləndirici bonuslar da olacaq maaşdan əlavə. Yəni, göstərilən xidmətin ola bilər ki, müəyyən məbləğini həkimin maaşının üstünə də əlavə eləyəcəklər. Yəni, bu da onun göstəricisidir ki, sən yaxşı həkimsənsə, sənin yanında çox xəstə gələcək, sənin bonusların da çox olacaq. Bəli. Və belə başa düşdüm ki, yalnız iki kateqoriyaya aid olan adamlara publik hüquqi şəxs olan xəstəxana ödənişli yardım göstərəcək. Bir, Azərbaycan vətəndaşı olmayanlara. İki, Azərbaycan vətəndaşı olub, amma icbari tibbi sığorta kartı olmayanlar. Olmayanlar. Yəni ki, bunlar ödəniş eləyəcəklər. Publik hüquqi şəxs olan xəstəxanaya. Amma mən sizə deyim ki, Azərbaycan vətəndaşı olan şəxs çətin ki, onun icbari tibbi sığorta kartı olmasın. Çünki siz bildiyiniz kimi, hətta işləməyən vətəndaşlarımız üçün 120 manat təşkil edir bu məbləğ. Onu da dövlət edəcək. 120 manat da haya 10 manatı full düşür. Yox, bu, 18 yaşına qədər olanları, orada müəyyən kateqoriyalı insanlar var, onların ödənişini bəlli. Pensiyaçılardır, işsizlərdir, uşaqlardır, bunları dövlət özü sığorta edir. Yəni, demək, Azərbaycan vətəndaşların hər birində icbari tibbi sığorta kartı olacaq. Elə buradan sualımızdan, yəni ki, rahat şəkildə növbəti suala keçə bilərik. Bundan əhali nə qazanacaq? Bəli, bayaq qeyd etdiyimiz kimi, bundan əhali nə qazanacaq? Əhali daha keyfiyyətli, daha yüksək səviyyəli tibbi xidmət qazanacaq. Yəni ki, əgər bugünkü gün, məsəl üçün, bizim imkanlarımız belə deyək, dövlət tərəfindən ayrılan məbləğ etsə yalnız xəstəxanaların, icbari tibbi sığorta sistemi tətbiq olunandan sonra bu imkanlar qat-qat artacaq. Mən deyərdim ki, hətta iki dəfə artacaq. Həm də insanların arxayınlıq məsələsi var. Məsələn, bugün biz sosial şəbəkələrdə tez-tez rastlaşırıq. Kimsə gözlənilmədən uşağının ya valideynlərinin kiminsə xəstəliyinə rastlaşıbsa, onda bir maliyyə çatışmazlığı varsa həmin məqamda evdə, onlar çox böyük gərginlik keçirirlər, amma belə bir gərginlik indi olmayacaq. Artıq hətta olmayacaq. Evdə pulun yoxdursa da, xəstə varsa, rahat şəkildə xəstəxanaya getmək olar. Evdə pulun varsa, sən gedib özəl xəstəxanada da o yardımı ala bilərsən, əgər istəyirsənsə, amma bugünkü gündə və icbari tibbi sığorta sistemində də dövlət xəstəxanasından sən gəlib pulsuz yararlana bilirsən. Amma sadəcə olaraq icbari tibbi sığorta sistemi bu imkanları qat-qat artırır. Qat-qat artırır. Bəli, qat-qat artırır və göstərilən xidmətin keyfiyyətini də yaxşılaşdırır. Və mən əminəm ki, inşallah bu ilin sonuna biz İcbari Tibbi Sığorta Agentliyi və Səhiyyə Nazirliyi əl-ələ verib Prezidentin bu fərmanının icrasını təmin edəcəyik və 2020-ci ilin yanvar ayının birindən o siyahıda göstərilən xəstəxanalar artıq İcbari Tibbi Sığorta sistemində fəaliyyət göstərəcəklər və bu fəaliyyət də uğurlu olacaq. Yəqin ki, əhali buradan çox şey udacaq. Həkimlər də yəqin ki, bunu alqışlayarlar. Əlbəttə, mən hesab edirəm ki, hətta müəyyən mənada bu regionlarda da həkim çatışmazlığının bu dəqiqə belə bir problem bizim regionlarda gözəl xəstəxanalar tikilir. Amma görürsən ki, bəzi regionlarda o gözəl xəstəxana var, o gözəl şərait var, amma həkim çatışmazlığı var. Amma icbari tibbi sığorta sistemində həkimlərin maaşlarının artması artıq müəyyən həkimlər var ki, məsəl üçün, özü Qusar rayonundandır, qalan gəlib bu günləri Bakıda xəstəxanada işləyir, özəl klinikada və yaxud digər bir xəstəxanada. Amma sabah o biləndə ki, onun Qusar şəhərində göstərdiyi xidmətində qiyməti icbari tibbi sığorta agentliyi tərəfindən ödəniləcək, o xəstəxanada imkanlar artacaq, maaş artacaq. Yəqin ki, o həkim də belə qərara gələcək ki, hələ gedib Bakıda kirayda yaşamaqdansa gedim öz doğma şəhərimdə işləyim və öz həmşəhərlərimə xidmət göstərim. Çox sağ olun. Bu çox böyük yəni ki, islahatdır. Bəlkə tarixi bir yəni ki, islahatdır sosial siyasət sahəsində, səhiyyə sahəsində və
Artıq 9 aydan da az vaxt qalıb. Ümid edirik ki, yanvarın 1-nə ölkəmiz buna hazır olacaq. İnşallah və mən də ümid edirəm ki, Səhiyyə Nazirliyi İcbari Tibbi Sığorta Agentliyi bu işin öhdəsindən gələcək və bizim hörmətli nazirimiz Oktay müəllim də sizin dediyiniz iclasda məhz bu tapşırıqları verdi və bütün baş həkimlərin qarşısına bu məsələni qoydu ki, bu ilin sonuna bütün xəstəxanalar hazır olmalıdır və inşallah hazır da olacaq və biz keçəcəyik də vətəndaşlarımız da bu icbari tibbi sığortadan yararlanacaqlar. Təşəkkür edirəm. Çox sağ olun studiyamıza gəldiyinizə görə. Xatırladıram ki, studiyamızın qonağı Səhiyyə Nazirliyinin mətbuat katibi Pərviz Əbubəkirov idi. Bir daha konkret olaraq vətəndaşlara göstəriləcək tibbi xidmətlərin siyahısına nəzər salaq. Təcili və təxirə salınmaz tibbi yardım 6 növ xidmət göstərəcək. Bu, yəni icbari tibbi sığortanın nəzarəti altında, onun maliyyəsi əsasında. İlk tibbi yardım, ailə həkimi 18 növ xidmət göstərəcək, ambulator müayinə və müalicə 480 növ xidmət göstərəcək, stasionar müalicənin 677 növündə xidmət göstəriləcək, funksional diaqnostika müayinəsi, UZI, KT, MRT, rentgen və s. Fizioterapiv xidmətlər 23 növ, laborator xidmətlər 459 növ, cərrahi əməliyyatlar bunlardan bahalı, açıq və qapalı ürək damar, koxliar implantasiya və s. Bu siyahıya hamiləlik, doğum, təcili vaksinasiya, planlı vaksinasiya, təqvimə görə uşaq peyvəndləri, dispanser müşahidələr də daxil ediləcək. Dövlət proqramlarına daxil olan onkoloji xəstəliklər, şəkərli diabet, qan xəstəlikləri və s. kimi xəstəliklər üçün dövlət büdcəsindən vəsait ayrıldığı üçün onlar sığorta paketinə daxil olunmayıb. Bu dövlət layihələrinin müddəti bitdikdən sonra onlar da bu sığorta paketinə daxil ediləcək. İşsizlər, təqaüdçülər, uşaqlar, sosial təminatsız ailələr dövlət hesabına sığortalanacaq.